Kim əgər tövbə edərsə, üzü Allaha gedərsə, ona cənnət olacaq daimi qismət. Bu da əslində səadət, əbədiyyət. Yığılan mal qısa müddət satacaq karuva, qardaş. Bunu dərk eləyəsən, kaş qocalırsan, day ötür yaş, gələcək vaxt, qoyacaqlar sinövün üstünə bir daş, qalacaqsan elə çaşmaş. O qəbr, adam bildiyin də yadından çıxardı. Qalacaqsan elə çaşbaş, o zaman dərk edəcəksən, nə oğul var, nə də yoldaş. Nə də ki, gəlməyəcək dadə o gün evdəki daşqaş, gələcək xeyli vətəndaş, vətənindən. Tutacaqlar kəfənindən, didəcəklər bədənindən ətüvi hissə və hissə. Bilsən niyə? O qədər həqqə giribsən ki, burda ala bilməyib də sənlə, qolun gücdə olub, idmançı olubsan, qorxub səndən deyib, döyərsən mənə. Almayıb səndən. Deyib, əyib yox. Allahın məhkəməsi var. Tutacaqlar kəfənindən, didəcəklər bədənindən ətüvi hissə və hissə. Budur qüssə. Budur vəhşət, budur dəhşət. Və cəhənnəmdə olan istihərarət səni daim alacaq ağuşuna. Sən dözəcəksənmi buna? Yox. Səbəbi vardı cılızsan. Özvü yekə sayma. Allahın mələklərinin qabağında çox cılızsan. Mən bir dənə yerdə eşitmişdim. Deyir o, ey qol qüvvəlilər, ey bədənləri möhkəmlər. Təkəbbür eləməyin. Qəbirdəki mələklər sizdən də qüvvətlidirlər. Dözəcəksənmi buna? Yox. Səbəbi vardı cılızsan və zəifsən. Özünü satma, həyifsən. Çoxu azla dəyişirsən. Cənnəti görər ilə dəyişirsən. Çoxu azla dəyişirsən. Nə hərifsən. Arada başını qaldır göyə bir eylə nəzər. Yatma bəşər. Gör nə qədər kürə səmada düzülüb dövr eləyir. Kim bunlara əmr eləyir? Gör bu bəşər fikir eləyir ki, Hacı Tofiq, gör bu bəşər fikir eləyir ki, biri toqquşsa biri. Tsunami, the ocean's deadliest force. Giant waves with immense power. Dağlar kulli bir aləm, yaşamaz bir nəfər adam. Deməli, burada mizan var. Yaradan var. Aç oxu evdə Quran var. Və nişan var. Görəcəksən yağışı kimdi səpən yer üzünə, həm buludu pərdə kimi kimdi çəkən yer üzünə, bəs bu qədər bitkiləri kimdi əkən yer üzünə. Sən hələ ətrafda var. Nə qədər növdə çiçək var. Hərəsində özünə məxsus olan rəng və bəzək var. O çiçəkdən özünə ruzi tapan qurt və böcək var, kəpənək var. Biri istehsal edir bal, o biri qurtda ipək var. Hamısın göz görür aşkar, bunları xəlq eləyən var. Yəni, sözün mənası bizə nədir? İnsan, sən arı qədər dövsən, arı ye, arı. Sən utanmırsan, namaz qılmırsan. Sən xəcalət çəkmirsən Allahdan. Quran ayəsində deyir, biz arılara vəhy elədik. Allah buyurur Quranda. Sual eləyirsən də Allah, bu arılara nə dedin sən, nə əmr elədin? İndi öz məhsulumdur, öz fikrimin məhsulumdur. Allah arıya nə vəhy eləyə bilər? Məsəl üçün bunu, öz fikrimi deyirəm. Arı, mənim bəndələrim üçün bal istehsal elə. Ki mən orada şəfa qoymuşam. Arı da nə deyər Allaha? Deyər ki, ilahi, haçana qədər? Allah da deyər ki, qiyamətə qədər. Arı nə deyər Allaha? Bal yiyirsiniz indi, deməli hələ ki, Allahın əmrində, hələ çıxmıyor. Arı da deyəcək ki, ləbbeyk.
Bir dəfə dedi, bir dəfə. Ağrıya bir dəfə. İnsana nə qədər deyir Allah? Bir dənə ayə var, surə var, mənə dəli eləyib, həmiş onu oxuyanda əsirəm. O atlara and içir Allah, deyir, and olsun sübh çağında kişniyən atlara. İndi mən bəzilərini, ola bilər, yadımdan çıxardaram azı. Bir dənə onu dinə də, yadındadırsa. Elə tərcüməsini. And olsun sübh çağı qaçan atlara, and olsun kövşiyə kövşiyə qaçan atlara, and olsun o atan qaslara və onların dırnağından çıxan çıngılara. And olsun atlara ki, boğanaq eləyib tozanaq yaradan atlara. Həqiqətən də, həqiqətən də insan öz Rəbbinə qarşı çox nankordur. Gör Allah nə deyir, gör nəyə and içir. And içir, and içir ki, toz torpaq qalxızan atlara, cihada yürüyən atlara. Nə bilim, dırnağından toz torpaq qalxızan atlara ki, Allah deyir, insan öz Rəbbinə qarşı çox nankor. Yəni, ölüm var. Kimdən sorsun, öləcəksən, deyizə bəli. Yəni, aqibətimi bil nə olacaq. Sorovu bil nə olacaq. Biri istehsal edir bal, o biri qurtda ipək var, hamısın göz görür aşkar, bunları xəlq eləyən var. Nə edibdür səni vadar? İndi sual verirəm o qardaşlarımıza. Nə edibdür səni vadar edəsən Allahı inkar? Səbəbi vardır, zəhalət, zahil sənəmə. Yəni qəflət, yatıbsan, fil qulağında. İndi kimdən soruşsan ki, Allah var, deyəcəksən ki, bəli, əlbəttə ki, Allah var. Amma bu bir sən nəyə bənziyəcək? Mənim məsələlərim var, özümə məxsus. Məsəl üçün buna. Allah var, var, namaz qılırsan, vaxtım yox sənə. Oruç tutursan, valla, aclığa dözəmirəm. Xumus verirsən, valla, hələ yox. Lən bunu eləyirsən, hamısı deyotsan, yox. İndi bu gör nəyə bənzəyir. Soruşurlar səndən ki, aton kimdir? Deyirsən ki, deyə bu. Adı nədir onun, filan kəs? Hə, nə yaxşı. Dəqiq odur sən aton, bəli. Deyə bu da mənim pasportum. Deyə bu, filan kəs o. Yaxşı. Bu, bunun zahiri. İndi batininə bax. İndi evdəki vəziyyət. Ata deyir ki, oğlum, düş bir dənə çörək alacaq. Hə, yeri gedir mən. Baxdım, yoxdur mən. Oğlum, bir dənə mənə apar bacun gələ. Hə, mən sənin üçün nökərəm, sənin durum buradan aparım ona. Ya nə bilim, ata nə deyirsən, ziddinə gedirsən. Bu, buna bənzir. O ataya hörmət elədim sənə, nə olsun sən atom deyilə, bir dənə deyirsən atamdır. Hə, nə olsun deyirsən ki, Allah var. Və əməl, Allah sənə deyir, bunu elə deyirsən eləmirəm. Allah deyir, bunu elə eləmirəm, bunu elə eləmirəm, bunu elə eləmirəm, və nə eləyətsən? Hasan eləyətsən. Bu eynən məsələlərdir, ya, bayılə buna oxşuyur təxmini. Nəysə. Nə edibdür səni vardar edəsən Allahı inkar, səbəbi vardır cəhalət, yəni qəflət. Niyə sən almadın ibrət? O gedənlər nə apardı? Bu həyat sanki qatardır, səni də mindirəcəklər o gedənlərin poizuna. Səni də mindirəcəklər, eləyib sorğu-sual dindirəcəklər, biletun var. Eləyib sorğu-sual dindirəcəklər, deyəcəklər, cavabın ver. Bu qədər mal ki yığıbsan, hesabın ver, kitabın ver. Qalacaqsan o zaman lal. Danışma, Allahın qabağında nə danışatsın? Qalacaqsan o zaman lal, vıracaqlar o yekə boynuva qandal, quracaqlar yekə tongal, yanacaqsın. Nə qədər mal ki yığıbsan, danacaqsın. Necə danacaqsan? Deyəcəksən ki, ilahi, bu günah var, ha, deyirsən. Bunu qardaşıma görə eləmişdir. Ki, qardaşımın toyun eləyir. Bunu ver bütün əzabını qardaşıma.
Allah bu günaha deysən ha. Bunu atama görə eləmişdim ki, onu həkimə aparım. Bu günahın da əzabını ver atama. Bunu xanımıma görə eləmişdim ki, ona bir dənə boyun bağı alım. Bu günahı da ver mənim xanımıma. Bunu oğluma görə eləmişdim ki, inüstə girsin. Allah deyəcək, yox. Ola sən eləmsin. Nə qədər həqqə giribsən, hamını axtaracaqsan. Yıxılıb yalvaracaqsan, öpəcəksən onların əl ayağından, tutacaqsan balağından, deyəcəksən ki, ilahi, bu günahı eləyən mən. Bunu insan eləməzdi, nə də heyvan eləməzdi. Nəyi ki, mən elədim millətə, şeytan eləməzdi. Çəkərək, ah! Görəcəksən də çıxış yolu yoxdur. Cəhənnəm mələkləri kəstirib başının üstünü. Çəkərək, ah! Deyəcəksən məni qaytar geri, Allah. Ağlıma bir fikir gələcək ki, Allah məni qaytarsın dünyaya təzdən. Deyəcəksən məni qaytar geri, Allah. Eliyim nəfsimi islah. Deyəcəklər daha gecdi. Bu ömür müddəti keçdi. Bunu dünyada edəydim. Əbədi nura gedəydim. Tutacaqlar o yalancı kəkülündən elə möhkəm. Sürüyüb ateşə doğru atacaqlar. Çəkəsən qəm. Deyəcəklər sənədür daimi məskən. Bu cəhənnəm. Bəni adam. Bunu yazdım Şüəra surəsinin haqqına da etmək üçün mən. Düşünüb dərk edəsən sən və cəmiyyətlə bərabər olasan tən. Rəsulullah da qiyamətdə buyursun, Hacı Elşən, sənə əhsən. Buradır haqqı deyən bəndələrə daimi məskən. Buyurun cənnət əlaya üzüşən. Mən də bunu istəyirəm, ha, belə olsun. Elə mən də sizin bir üzəm. Yalvarıram Allaha gecə gündüz ki, günahlarımızı bağışlasın, hamımızı. Boynumuzda nə qədər günahlar var, Allah İmam Hüseyn ağaya xatir inşallah. Keçsin hamımızın.